Herkes salam dostlar, bugün sizlerle beraber mühteşem bir video ile karşınızdayım. Bugün sizlerle beraber Musa Qurbanlı kariyerasına indiki yaşından bəri devam etsəydi, neçəndi sezonda Ballon d'Or kazanardı. Videoya keçməzdən əvvəl like atsanız çok sevinirim, daha çok belə video üçün videoya 80 like geldiği halda səhərsi gün yeni video kanalda olacaq. Bir de bunu bildirim ki, əvvəlki video 100 like olmadan bu videonu atıram. Təşəkkür edəm yenə də hər birinizə like atanların əlləri dert görməsin. Sezon əvvəli Musa Qurbanlı 67 reytingdir. Buna siz qərar verdiniz, hamısı canlı yayında elədik. Potensialı 89'dur və oyuncu performansı da mənfidədir. Yəni ki, ikisi də bir-birinə əvəzləyir. Dostlar, yadımdan çıxdı, klubu göstərmədim. Onu bildirim ki, Musa Qurbanlı Ramil Şeydayevin yerini oynadı və bu dəqiqə çox yaxşı bir potensiala sahibi. Süper Ligdə 10-cu oluruq, son 16'da isə kupanı uduzuruq. Onunla bərabər Çempionlar Ligasında isə qruplarda qalırıq. Musa Qurbanlıya gözəl təkliflərin gəlməsini gözləyirəm. Əks halda gəlməsə əgər, klubda yenidən qalırıq və ikinci sezona Qarabağda devam edəcəyik. Musa Qurbanlıya 6 milyon 900 minə Santa Clara'dan təklif gəlir. Mənim üçün çox uyğun bir təklifdir. Çünki zəif bir oyuncu zəif bir klubdan ancaq inkişaf edir. Güclü bir klubda qabağını çox kəsən oyuncu olar və bizə də Santa Clara kimi bir komanda lazımdır. Bu təklifi qəbul edirik. Yeni sezonda Santa Clara'dayıq. Qurbanlı hal-hazırda bu vəziyyətdədir və heç bir komandaya toxunmayacağam. Bunu bildirmək istəyirəm ki, Musa Qurbanlını da siz seçmisiniz. Yəni biz özümüzdən Musa Qurbanlını rebildini eləmədik. Qulub bölməsində paylaşdığım anket üstündən siz Musa Qurbanlını seçdiniz və bugün Musa Qurbanlını rebildini eləyim. Daha çox belə rebild videolarındakı seçimləri görmək istəyirsinizsə topluluq bölməsini arada bir ziyarət edin. Santa Clara'nın forması Musa Qurbanlıya çok güzel yaraşıbdır. İnkişaf planımız gol makinesidir. Bundan sonra yaxşı oynayacaq məncə. Fırtına qopardın, tayfun! Sezon sonu Qurbanlı 36 dənə oyunda 9 dənə gol, 2 dənə asist edir. Mənim üçün normaldır, çünki 75 reytingli adam ən çox bunu edə bilər. Sezonun sonunu 40 puanla bağlayırıq və 11-ci yer oluruq. Qurbanlıya Barcelona'dan təklif gəlir. Amma təəssüflər olsun ki, rədd eləyəcəm. Bunu nəzərə alsaq ki, Fatih, Lewandowski kimi oyuncular Barcelona'dadır. Heç vaxt Musa Qurbanlı orada ilk 11-də yer tapa bilməyəcək və biz də sezon sonunu 2-3 dənə oyunla bitirəcəyik. Mənasız olar diye düşünürəm və Barcelona'nı qəbul etmirik. Nottingham Forest'dən təklif gəlir. Bu bizim üçün əla bir təklifdir. Nottingham Forest'da transfer olmağımız sadece bizi yox, həm də bütün transfer aləmini heyrətə salıbdı. Və maraqlı bir xəbərlərdən birinə deyim ki, Barcelona Lucas Hernandez'də anlaşır. Bu da nəyə görə? Biz transfer olmadığımız için Barcelona'dan çox pis bir intiqam alacaq. Üçüncü sezondayı və komandamız çox yaxşıdır. Lingard olsun, qapçımız olsun, Sandra olsun, onunla bərabər Gibbs White da olsun, hamısı yaxşı oyuncularıdır. Qırmızı formalar niyə Musa Qurbanlıya bu qədər yaraşır ki? Kamran Şubayna şəkilini göndərir. Qurbanlı bu mövsüm 36 dənə oyunda 17 dənə gol, 3 dənə asist edir. Mükəmməl bir rəqəmdir bu. Artıq 23 yaşındayıq, biz də qocaldıq. Nottingham Forest'lə 14-cü bitiririk ligi. Bombardirlər içində isə 8-ci yerdə oluruq. Qurbanlı ilə Nottingham Forest'i bildiyiniz daşıyıbdır. Yeni sezonda transferlər gəlir. Everton olsun, Aston Villası olsun, Freiburg olsun. Beynimə nə gəldi? Elə bil, bir şeytan Allahdır mən. Yeni sezonda Everton'dayı, komandamız möhtəşəm görünür. Bir daha bunu demək istəyirəm ki, 80 like olduğu halda video səhərçi gün gələcək. Bunu da bildirim ki, Musa Qurbanlı kimi siz də futbolcu seçmək istəyirsinizsə, topluluq bölməsində paylaşacağım şeyləri izleyin. Sezon sonu Everton'da Qurbanlı 48 dənə oyunda 22 dənə gol, 8 dənə asist edir. Artıq 85 reytingi və böyük klublara transfer olun vaxtı gəldi. Musa Qurbanlı 8 reytinglə bitirir. Toplam 10'du, ancaq 8 almaq 24 yaşlı bir cavan futbolçu üçün çox əla bir şeydir. City'dən 134 milyon 500 minlik böyük bir təklif gəlir. Biz də bunu qəbul edirik. Artıq Haaland'ı devirməyin vaxtı gəldi, çatdı da.
Musa Qurbanlı City'de 88 reyting olur. 58 dənə oyunda 30 gol, 5 dənə asist edir. City'nin ən verimli oyuncusu olur. Bunu da bildirmək istəyirəm ki, Haaland'ı rezervlərdə 30 durdum. Haaland oynamamasına görə 58 dənə gol vurur. Haaland ola ola necə belə gol vurdu bilmirəm. Ancaq deyəsən Haaland'ı yer üzündən silmişik. Musa partda deyişin show edir bu dəqiqə. Hər daş nə, hər asfalt nə. Community Shield-i çempion oluruq. Premier Liganı uduruq və FA Cup'da da 4-cü oluruq. UEFA Super Cup'da da 2-ci oluruq. Çempionlar Ligasında isə şampionluq gəlir. Sezon sonu yadımdan çıxır. Musa Qurbanlı Real Madrid'e sərbəst qalma bədəli ilə transfer olur. Real Madrid'de nə qədər ki Çempionlar Ligası qazanmaq asandır, bir o qədər də Ballon d'Or qazanmaq çətindir. Bir yandan oyuna rəqib olaraq Real Madrid ilə Ballon d'Or qazanmağa çalışacağıq. Real Madrid gözləmədiyim qədər çox pis komandaya sahibdir. Hal-hazırda sadəcə Nkunku'su var və bununla bərabər Rodrigo da komandadan ayrılıbdır. Benzema'nın yerinə keçsək də həqiqətən bizə Musa Qurbanlı kimi oyuncu lazım idi. Yəni Real Madrid olaraq danışıram. Sezon sonu Musa Qurbanlı 45 oyunda 18 dənə gol, 7 dənə asist edir. Mənə görə o qədər də pis deyil. 26 yaşındayıq və bundan sonra sadəcə Ballon d'Or oynamalıyıq. Çempionlar Ligasını rahatlıqla qazanacağımıza inanıram. Çempionlar Ligası qazandığımız təqdirdə Ballon d'Or da özü gələcək. Sezon sonu Real Madridlə 4-cü yer oluruq. Onunla bərabər kuboklarda gəlmir. Çempionlar Ligasında isə 16-da 1-də Liverpool'a uduzuruq. Sürətli şəkildə 7-ci sezonun sonuna gəldik. Hələ ki Ballon d'Or almamışıq. 47-dən oyunda 27 dənə gol, 12 dənə asist edir. Komanda azadı göstərməyə ehtiyac olmayacağını göstərdim. Çünki həqiqətən mənasızdır artıq. Sadəcə Ballon d'Or odaklanmışıq. 7-ci sezonun Ballon d'Or'unu Osimhen qazanır. 8-ci sezonun sonuna gəldik. 8-ci sezonun sonunda 54 dənə oyunda 38 dənə gol, 15 dənə asist edirik. Xəbər Çempionlar Liqası da gəlir və Çempionlar Liqasını sizə demək lazımdırsa da bundan sonra da inşallah qazanarıq deyim. Çünki həqiqətən hal-hazırda Real Madrid'in deyil, bütün dünyanın ən güclü oyuncularından biri və bütün dünyadakı ən böyük verimi sağlayan oyuncuyu. Finalda Manchester'dan qarşılaşırıq, 2-2 bərabərə qalırıq. Penaltilərdə isə Musa'nın vurduğu son penalti ilə qazanırıq. Bununla bərabər də La Liga'da birinci və digər Super Kupada da birinci oluruq. Keçək Ballon d'Or gününə. Və nəhayət Ballon d'Or'u qazanırıq. Həqiqətən videonu artıq 4-5 saatdır çəkirəm və gecəni yatmamışam. Bura qədər izləmişsinizsə videoya sadəcə bir like ataraq mənim əziyyətimin qarşılığını verə bilərsiniz. Musa Qurbanlı da Ballon d'Or aldıqdan sonra artıq Qarabağ bu böyüklüyü halis mi deyirik? Oyuna 67 reytingdən başladı və sonda da 96 reytingdən Ballon d'Or'u qazanaraq bağladıq. Ümid edilən videonu bəyənmişsiniz. Daha çox belə video üçün videoya like ataraq bizə dəstək ola bilərsiniz. Məndən bu qədər. İnşallah gələnki videolarda görüşmə ümidi ilə 1000 like olduğumuzda isə gözəl bir sürprizim var. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın. Bye bye.